Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün iyun ayının 12-si 2025-ci il. Buyurun baxın, bax belə birinci qarına 5 gündür doğmuş dişi balalı bir ney satılır. Mal da maşallah olsun, gördüyünüz kimi çox hündür bir maldır. Südü səhər axşam mal sahibinin dediyinə görə 12 litr, qiyməti 3500 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Mal sahibi qeyd elədi ki, öz qapımın malıdır. Buyurun baxın, kim almaq istəsə əlaqə saxlaya bilər. Əziz qardaşlar, WhatsApp-da mənə yazın, sizi WhatsApp kanalıma qoşum. Bütün satılan heyvanları WhatsApp kanalında da görə bilərsiniz. Yəni orada 30 gün qalır müddəti videoları. Kim istəyirsə qoşula bilər. Yazın, sizi WhatsApp kanalıma qoşum. Bütün satılan heyvanlar haqqında məlumatın, qiymətin WhatsApp kanalımda da görə bilərsiniz. Ünvan Cəllabad rayonu. Almaq istəyənlər buyurub əlaqə saxlaya bilər.